Yeni Azərbaycan Partiyasının yaranmasının 30 illik yubileyi ilə bağlı Respublikamızın digər rayonlarında olduğu kimi Sabirabad rayonunda da ağacəkmə aksiyası təşkil olunub. Ağacəkmə aksiyasında Yeni Azərbaycan Partiyası Sabirabad rayon təşkilatının fəallarının iştirakı ilə 2 hektar ərazidə 400 ədəd ağac əkilib. Sabirabad-Bakı şosesinin ətrafındakı ərazidə başdan yaşıllaşdırma kampaniyasında Yeni Azərbaycan Partiyası Sabirabad rayon təşkilatının, Sabirabad rayon icra hakimiyyətinin, rayon gənclər və idman idarəsinin əməkdaşları eləcə də ictimaiyyət nümayəndələri iştirak edib. Rayonda baş tutan aksiyaya təşkilatçılıq edən Yeni Azərbaycan Partiyası Sabirabad rayon təşkilatının sədri Varis Rüstəmov qeyd edib ki, Azərbaycanın tarixində əhəmiyyətli rol oynayan, ictimai siyasi həyatımızda çox mühüm missiyanı yerinə yetirən Yeni Azərbaycan Partiyasının 30 illik yubileyi müxtəlif tədbir və kampaniyalarla qeyd olunur. Ənənəyə sadiq qalaraq ağac əkmə aksiyasında partiya fəalları, rayonun gəncləri, Nəcib kampaniyaya çox həvəslə qatılıb. Baş tutan bu möhtəşəm aksiyanın əsas vəzifəsi ölkədə meşəlik zolağının və yaşıllığın daha da geniş işləndirilməsi, ekoloji durumun daha da yaxşılaşdırılması məqsədinə xidmət edir. Aydın Yavərzadə, İlgiz Abdurrahmanlı, Dünya TV.